Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. 1,8 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir, 6 qarajdır, aşağıda əlavə yardımçı otaqları da var. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətdə besetkada inşa olunub. Jalüz qapıda həyət qapısı, bura qarajı və aşağıda da digər yardımçı otaqları var. Qeyd etdiyim kimi yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Ətrafı da tam yaşayışdır. Əsas yola da çox yaxın məsafədə yerləşir. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizin sonunda solda bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. İkinci otaq. Və girişdə sağ tərəfdə isə qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsində 1,8 sot torpaq sahəsində kubcalı 6 qaraj 3 otaq həyət evi satılır. Sənəd həm evin, həm torpağındır. İpoteka üçün də yararlıdır. Qiyməti 87 min manat. Real alıcıya indirim mümkündür. Qiyməti yenidən qeyd edim, 87 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.